Bu René Descartes'in şəklidir. O, böyük riyaziyyatçı və filosofdur. Bununla daha öncə də qarşılaşmışdıq. Böyük filosoflar həm də riyaziyyatçıdır və ya tərsinə. O, Galilei ilə eyni dövrdə yaşayıb. Descartes 32 yaş kiçik olmağına baxmayaraq, Galilei'nin ölümündən qısa müddət sonra vəfat edib. O, çox gənc yaşda vəfat edib. Galilei təxminən 78 yaşında, Descartes isə 54 yaşında vəfat edib. Descartes daha çox burada gördüyümüz bu fəlsəfi stat ilə məşhurlaşıb. Düşünürəmsə, varam. Həmçinin buradakı stata da nəzər salmağınızı istəyirəm. Bu, riyazi bir stat deyil, ancaq doğru bir fikirdir. Bu, onun ən az bilinən statlarından biridir. Bu, çox əlverişli və təcrübə olduğu üçün mən bu statı bəyənirəm. Bu stat nəticəsində riyaziyyatın və fəlsəfənin dahilərinin də əslində bizdən fərqlənmədiklərini dərk etmək olur. Stat belədir. Hər zaman çalışın, cəhd etməyə davam edin. Edilə biləcək bütün səhvləri etmişəm, ancaq hələ davam edirəm. Məncə bu çox yaxşı məsləhətdir. O, riyaziyyata və fəlsəfəyə bir çox töhfə verib. Ancaq bu videoda René Descartes'dan bəhs etməyimin səbəbi odur ki, o, cəbir və həndəsə arasındakı güclü bir əlaqənin banisidir. Burada cəbir sözünü yazaq. Bunun haqqında çox danışmışıq. Cəbirdə bərabərliklər, simvollar var. Həmin simvollara müxtəlif qiymətlər verilir. Məsələn, belə bir ifadə verilə bilər. Y bərabərdir 2x çıx 1. Burada x-in qiyməti və y-in qiyməti arasında müəyyən bir əlaqə var. Hətta burada bir cədvəl tərtib edilib, x-in qiymətlərinin uyğun olaraq y qiymətlərini tapa bilərik. İxtiyarı bir x qiyməti seçib, ona uyğun y qiymətini tapa bilərəm. Gəlin hesablamaların çox qarışıq olmamağı üçün sadə qiymətlər seçək. Məsələn, x bərabərdir mənfi 2 olduqda, y-in qiymətini tapaq. X bərabər 2 vur mənfi 2, çıx 1, yəni mənfi 4 çıx 1, bərabər mənfi 5. X bərabər mənfi 1 olduqda, Y bərabər 2 vur mənfi 1, çıx 1, yəni mənfi 2 çıx 1, bərabər mənfi 3. X bərabər 0 olduqda, Y bərabər 2 vur 0, çıx 1. 2 vur 0, bərabər 0, çıx 1, bərabər mənfi 1. Daha bir neçə qiymətə baxaq. Burada istənilən qiyməti seçə bilərik. İxtiyarı bir qiymət seçək. X bərabər mənfi kök altında 2 və ya X bərabər mənfi 5 böl 2 və ya müsbət 7-də 6 olduqda nə baş verər? Bu qiymətləri seçməyimin səbəbi odur ki, verilən ifadəni bu qiymətlərlə hesablamaq və Y-in qiymətini tapmaq daha asandır. X bərabər 1 olduqda Y bərabər 2 vur 1, çıx 1. 2 vur 1 bərabər 2, çıx 1 bərabər 1. Birini də hesablayaq. Burada fərqli bir rəngdən istifadə edəcəm. Gəlin bənövşə rəngi seçək. X bərabər 2 olduqda, Y 2 vur 2 çıx 1-ə bərabərdir. Yəni 4 çıx 1 bərabər 3. Aydındır. X və Y arasındakı əlaqəni sizə göstərdim. Burada Y dəyişəni və X dəyişəni arasındakı ümumi əlaqə təsvir edilib. Bunu daha dəqiq edə bilərik. Belə bir sual yarana bilər. X-in hər bir qiymətinə uyğun olan Y qiyməti neçədir? Descartes buna əyani olaraq göstərməyin bir yolunu təqdim edir. Biz burada həm bir nöqtəni təsvir edə, həm də nöqtələr arasındakı əlaqəni göstərə bilərik. Descartes mücərrəd, simvolik cəbir və fiqurlar, ölçülər, bucaqlarla dolu olan həndəsə arasında bir körpü yaratdı. Buraya həndəsə sözünü yazaq. Həndəsə haqqında fikir iləri sürmüş, tarixin unutduğu bir çox insan ola bilər. Descartes'dan əvvəl həndəsə dedikdə, Evklid həndəsəsi nəzərdə tutulurdu. Evklid həndəsəsi əsasən 8-ci və ya 9-cu, 10-cu siniflərdə keçirilən ənənəvi həndəsədir. Burada əsasən 3 bucaqlar və onların bucaqları, çevrələr və onların radiusları, çevrə daxilinə çəkilmiş 3 bucaqlar və s. öyrənilir. Həndəsənin bəzi dərinlikləri haqqında danışılır. Ancaq Descartes'in töhfələrindən sonra bunları üç bucaqları və çevrəni təsvir etdiyimiz kimi əyani göstərə bilərik. Descartes demişdir, bir kağız parçasına iki ölçülü müstəvi kimi baxa bilərik. Bir kağız parçasının
İki ölçülü müstevi olduğunu farz edin. Bunu iki ölçülü adlandırırız. Çünkü burada iki istikamette hareket etmek mümkündür. Burada yukarı ve aşağı istikamet olabilir. Bu bir istikamettir. Gelin bunu çekeyim. Bunu eyani olarak göstermek için mavi renkten istifade edeceğim. Çünkü hendeseni mavi renkle yazmışım. Yukarı ve aşağı istikametler var. Hemçinin sol ve sağ istikameti var. Buna göre de bunu iki ölçülü adlandırırız. Burada üç ölçülü müstevi olsaydı, diğer istikametleri de görebilirdik. Ekranda iki ölçülü fezanı göstermek daha asandır. Çünkü ekran özü iki ölçülüdür. Burada iki değişen ve onlar arasında müeyyen bir əlaqə var. Niye bu değişenlerden birini həmin ölçülerle əlaqəlendirmirik? Gəlin Y değişene nəzər salaq. Bu asıl değişendir. Onun qiyməti X'in qiymətindən asılıdır. O şaquli xətt üzərindədir. Burada isə sərbəst dəyişəni qeyd edək. Sərbəst dəyişən üçün istənilən bir qiymət seçib, Y qiymətini müəyyən edirik. Üfüqi ox üzərində X qiymətlərini qeyd edirik. Burada X və Y-dən istifadə etməyi Descartes təklif etmişdir. Ancaq növbəti dərslərdə və ya yuxarı siniflərdə biz Z dəyişəni və ya digər dəyişənlərlə də tanış olacaq. Descartes buradakı müxtəlif ölçülərdə qiymətləri belə adlandırmağı təklif edib. X istiqamətindəki bu nöqtə mənfi 3 nöqtəsidir. Bu mənfi 2-dir. Bu mənfi 1-dir. Bu 0-dır. Burada X istiqamətində, yəni sağ və ya sol istiqamətdə qiymətləri qeyd etdik. Bu müsbət 1-dir. Bu müsbət 2-dir. Bu müsbət 3-dür. Y istiqamətində də qiymətləri qeyd edək. Bunun mənfi 5 olduğunu hesab edin. Mənfi 4, mənfi 3. Gəlin bunları bir qədər səliqəli çəkək. Bunu silək. Bu hissəni silək və bir qədər aşağıya çəkək. Mənfi 5 nöqtəsini burada qeyd edə bilərik. Həmin qiyməti burada qeyd edək. Ədədlərimizi göstərək. Bu 1, bu 2, bu 3-dür. Bu mənfi 1, bu isə mənfi 2-dir. Bunun düzgün yazılış qaydası budur. Bunu başqa cür də yaza bilərdik. Məsələn, x qiymətlərini burada, y qiymətlərini isə burada yaza bilərdik. Və ya bu istiqamətə müsbət, bu istiqamətə isə mənfi hesab edə bilərdik. Ancaq Descartes'dan sonra qəbul edilən yazılış qaydası budur. Mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5. Descartes bildirmişdir ki, bu qiymətlərin hər birini iki ölçüdə qeyd edə bilərik. X koordinatında hər hansı bir X qiymətini götürə bilərik. Mənfi 2 nöqtəsini götürək. Bu, sağ və ya sol istiqamətdəki bir qiymətdir. Qiymət mənfi olduğu üçün sol tərəfdədir. Həmin qiyməti şaquli istiqamətdəki mənfi 5 ilə birləşdirə bilərik. Y-in qiyməti mənfi 5-dir. 2 vahid sola və 5 vahid aşağıya gedək. Və bu nöqtəni qeyd edək. Buradakı mənfi 2 və mənfi 5 qiymətlərini 2 ölçülü müstəvidə bu nöqtədə birləşdirə bilərik. Bu nöqtənin koordinatlarının mənfi 2, mənfi 5 olduğunu deyə bilərik. Bu koordinat sistemi René Descartes'in şərəfinə Kardeziyen koordinat sistemi adlandırılıb. O, nöqtələr arasındakı əlaqənin koordinat müstəvisində göstərilməsini təmin etmişdir. Gəlin başqa bir koordinat göstərək. Başqa bir əlaqəni göstərək. Burada x bərabər mənfi 1 olduqda, y bərabər mənfi 3. X bərabər mənfi 1 və y bərabər mənfi 3. Həmin nöqtə buradadır. Qaydaya əsasən nöqtənin koordinatlarını göstərərkən, əvvəlcə x qiyməti, daha sonra y qiyməti yazılır. Bu, hər kəs tərəfindən qəbul edilən bir qaydadır. Mənfi 1, mənfi 3 nöqtəsi buradakı nöqtədir. Digər nöqtəyə baxaq. X bərabər 0 olduqda, y bərabər mənfi 1. X bərabər 0 nöqtəsi budur. Sağa və ya sola getmirik. Y bərabər mənfi 1. Yəni, bir vahid aşağıya getməliyik. Həmin nöqtə buradadır. 0 və mənfi 1 nöqtəsi. Davam edə bilərik. X bərabər 1 olduqda, y bərabər 1. X bərabər 2 olduqda, y bərabər 3. Gəlin bunu eyni rənglə yazaq. X bərabər 2 olduqda, y bərabər 3. 2, 3. Burada isə narıncı nöqtəni göstərək. 1, 1. Bu çox asandır.
mümkün x qiymətlərini yazdıq. Daha sonra Descartes müəyyən edir ki, x-in bütün mümkün qiymətlərini koordinat müstəvisində göstərdikdə, həmin nöqtələr birlikdə bir düz xətt əmələ gətirir. X-in bütün mümkün qiymətlərini koordinat müstəvisində birləşdirdikdə belə bir xətt əmələ gəlir. İstənilən x qiyməti və ona uyğun y qiyməti bu düz xətt üzərindədir. Başqa sözlə desək, bu xətt üzərində olan hər bir nöqtə buradakı tənliyin həllidir. Buradakı nöqtəyə nəzər salaq. Burada x 1 tam 2-də 1, y isə 2-dir. Gəlin yazaq. 1 tam 10-da 5, 2. Bu tənliyin həllidir. X bərabər 1 tam 10-da 5. 2 vur 1 tam 10-da 5 bərabər 3. Çıx 1 bərabər 2. Həmin nöqtə budur. Bununla da Descartes cəbir və həndəsə arasında bir körpü yaradıb. Bu tənliyi ödəyən bütün x və y qiymətlərini əyani olaraq görə bilərik. Məhz buna görə də bu koordinat sistemi həmin körpünü müəyyən edən riyaziyyatçının adı ilə adlandırılıb. Öyrənəcəyimiz ilk tənlik növü bu formada olan tənliklər olacaq. Cəbirdə belə tənliklərə xətti tənlik deyilir. Bu tənlik xətti tənlikdir. Bu, buna bərabərdir. Bəs xətti nə deməkdir? Bunun xətt kimi görsənməsinin səbəbi nədir? Bunun xətti tənlik adlandırılmasının səbəbi odur ki, Descartes'in koordinat sistemində həmin qiymətlərin nöqtələrini birləşdirdikdə düz xətt alınır. Növbəti dərslərdə tənliklərin digər növləri ilə tanış olacaq. Hansındakı düz xətt yox, müxtəlif formalı əyrilər alınır.